Ötən aylarda təbibin bütün səylərinə baxmayaraq ölkədə koronavirusa yoluxanların sayı durmadan artdı. Nəticə itibarilə ölkə qapanmaya məruz qaldı. Təbib karantin dövründə heç də operativiyyatda qalmadı. Adında operativ qərargahı da olsa da, bu operativlik hansı sahə üzrə idi, onu müəyyən etmək mümkün olmadı. Hətta vəziyyət o yerə gəlib çıxdı ki, ölkənin telekanalları da təbibin fəaliyyətini tənqid atəşinə tutdular. Belə efirlərdən biri də ARB televiziyasının səhər proqramı olan Günə Doğru verilişində yayımlanıb. Aparıcılar təbibin fəaliyyətini sərt tənqid atəşinə tutublar. Həmin video sujeti təqdim edirik. Bu testlərlə bağlı doğrudan da çox böyük problemlər yaşanır. Buradan başladım, indi operatorlara yalvardım. Bu sadəcə test problemi deyil. Məsələ ondadır ki, insanlara ətraflı şəkildə məlumat verilmir. Briefingi gözləyirik. Deyirlər ki, biz xüsusi olaraq hansısa kanala açıqlama verə bilmirik. Biz təbibin mətbuat katibi Rəvani xanımla əlaqə yarada bilmirik. Heç zəng edə bilmirik. Onun özünün işçisi var, başqa bir işçisi var, onun da bir işçisi var. Yəni, heç biri telefona cavab vermir. Yəni, bizə lazım olan, hörmətli təbib, bizə lazım olan, vətəndaşlara lazım olan məlumat nədir? Hansı xəstəxanalarda boş yer var? Nə qədər boş yer var? Harada gedib pulsuz test vermək olar? Hansı dərmanlar alınmalıdır? Yəni, bax, siz briefing eləyəndə sizdən çox xahiş edirəm, hörmətli təbib, işinizə qarışmaz kimi çıxmasın. Amma gəlin bunu düzgün edək. Gəlin düzgün edək. Briefing edib terminlərdən istifadə edərək 2 saat, 3 saat. Dezikribuklin turşusunun nə bilim, nə sintezinin nə çıxaracağı, onun nəyini lazımdır. Yəni, qonşudakı Fatma xala o briefingdən heç nə anlamadı, heç nə. Həqiqətən də, nəinki Fatma xala, mən özüm heç nə anlamadım. Çünki o qədər terminlər sadaladınız ki, yəni o terminlərdən sonra, onlarsa deyin ki, bax, örmətli sakinlər, bax, bu rayon üzrə filan-filan-filan xəstəxanalarda, filan-filan poliklinikalarda bu qədər boş yer var, ora müraciət edə bilərsiniz. Deyin ki, və yaxud da bax, gedin filan yerə. Modul tipli xəstəxanalar, gedin, bax, onlar haqqında məlumat verin. Briefingdə cəmaat belə bir məlumat gözləyir həqiqətən də sizdən. Yox, insanlar saat sayır, saniyə sayır ki, təbib indi briefing keçirəcək, mən ondan məlumat alırım. Yox, etmək lazım deyil, axır belə. İndi deyirik ki, fövqəladə vəziyyətdir, insanların iş yerləri azalıb, əmək haqqlarında müəyyən, yəni bu bütün dünya üçün olan bir bəla. Biz bunu qəbul edirik. Və niyə pulsuz test olunmur? Niyə? Lab deyək ki, testlərin sayı azdır, xəstəxanalarda kifayət qədər test yoxdur. Özəllərə heç olmasa konkret bir məbləq qoyun ki, ümumi bir məbləq qoyun. 10 manatdan artıq olmayacaq. Bəli, bəli, çox əla bir təklif. Bütün özəl klinikalara gəlin, ümumi, belə deyək də, bir qiymət qoyulsun və bu qiymət də hamı üçün rahat və əlçatan olsun. Yoxsa biri 90 manat, biz hər gün sayırıq ki, qalxdı, say qalxır, say qalxır, say qalxır, ölüm say qalxır, yoluxma say qalxır. Özəl klinikalar niyə itirmir ki pulu? Niyə özəl klinikalar bu testlərin qiymətini qaldırırlar və buradan gəlir güdürlər? Yəni, bu millət bizim millət, sizin millət deyil ki. Hər gün reklam edirlər, orada, burada nəm çıxırlar, həkimlər danışırlar, bizim klinikada budur, bizim klinikada odur. Okey olsun, gəlin bu testi ümumiləşdirək, yəni bu millət üçün eləyirik də bunu. Yəni bizim də burada bu danışmamız, hamısı bu vətəndaşlar üçündür. Olmaz mı ki, o qədər gözəl mütəxəssisləri varsa, bu ümumi bir bəladırsa, cəmləşsinlər, desinlər ki, heç bu müddət ərzində biz də hər şeyi pulsuz eləyirik, gəlsinlər biz də testlərini eləyirik. Prezident demişdi, prezident demiş ki, yəni bu halda biz yumruq kimi birləşirik və gəlin burada da biz öz birliyimizi göstərək, birləşək və doğrudan da xalqımızı, millətimizi düşünək. Telefon bağlantımız var, Aytan İsmailzadə bizi xəttə gözləyir, həkim ekspert. Salam Aytan xanım, sabahınız xeyir. Salam. Aytan xanım, biraz burada gərginlik yarandı. Sizdən də öyrənmək istəyirəm. Niyə vətəndaşlar COVID-19 testi üçün özəl klinikalara getməlidir? Vətəndaşlar COVID-19 testi üçün ona görə özəl klinikalara getmək məcbur olurlar ki, bu poliklinikalar tərəfindən həyata keçirilə bilmir. Poliklinikaya müraciət olunur və çox gec olar nəticə əldə edirlər. O vaxta qədər xəstə ağırlaşa da bilir, sağala da bilir, amma öz nəticəsindən xəbəri olmur. Və təcili yardım vasitəsilə də bunlar həyata keçirilirdi. Onlar da artıq çatdırmır. Onların da artıq bu, necə deyilər, nəzarətindən çıxmış bir məsələ olduğuna görə özəl klinikalara müraciət edirlər. Orada da testlər var, orada da yaxma da götürülür, PCR analizi də var, qanda immunoqlobulin də yoxlanılır. Ona görə də gedirlər. Amma əslində bu əlbəttə yanlış bir qoyulmuş işdir ki, əvvəldən elə bu cür edərək özəl klinikalara o xəstələrin müraciəti sıxlaşdığında da yoluxmaların sayı artdı. Çünki ora özəl klinikalar hər kəs müraciət edir. Hər bir
orada her cür xəstəliyi olan, yəni COVID olan, olmayan herkes gelir ve yaxmadan da ötürü, COVID testindən də ötürü gələrkən onlar da xəstə olurlar və burada artıq kontakt sıxlaşır. Okey, yaxşı deyin görək, dövlət xəstəxanalarında hansı hallarda test götürməkdən imtina edə bilərlər? Hansı hallarda? Dövlət xəstəxanalarında test götürməsindən imtina barədə yəni bir söz deyə bilməyəcəm, çünki bunun anlamı yoxdur. Yəni, niyə test götürülməsindən imtina olunsun? Buna ümumiyyətlə testdən imtinaya icazə verilməməlidir. Mən rastlaşmamışam ki, harası müraciət eləsinlər, o da desin ki, yox, biz götürmürük. Götürmürük, ya testi yoxdur, yəni bu oranın, test çubuqları yoxdur. Analiz üçün lazım olan avadanlıq yoxdur, yəni edə bilmir bunu, yaxud da ki, reaktivi bitmişdir, ona görə də biz götürmürük deyə bilər. Ancaq onlara, yaxud da ki, onlara təhkim olunmur bu məsələ bu şey, yalnız bu halda deyə bilər ki, biz test götürmürük. Yəni bir bu halda. Bir də Aytən xanım, bizə də daxil olan müraciətlərdə var ki, insanlar bəzən sahə həkimlərinə zəng eləyirlər və sahə həkimi əlamətləri soruşur, deyir ki, yox, sizin ehtiyacınız yoxdur. Telefonla, yəni sadəcə heç görüşmürlər. Telefonda deyir ki, sizin ehtiyacınız yoxdur, siz COVID deyilsiniz. Telefon testi. Ümumiyyətlə, əgər sahə həkimi testə ehtiyac görmürsə, COVID-19-a yoluxmadığına əmin ola bilərmi həmin şəxs? Telefondan söhbət gedir. Yox, bugünkü gündə biz epidemiya günlərini yaşayırıq və həkim hər bir halda test etdirməyi məsləhət görməlidir. Əgər əlamətlərdən biri ya bir neçəsi varsa, şübhə varsa, kontakta olubsa xəstə ilə və üstündən bir 5 gün keçibsə, 5 gün də ola bilər, 1 həftə də ola bilər, artıq o testdən keçməsi məsləhətdir. Yəni, mən düşünmürəm ki, səndə COVID-19 olsun, buna görə test etməyin mənası yoxdur deməməlidir. Biz ancaq bunu o zaman deyə bilərik ki, hə, sən poliklinikaya müraciət etmə, çünki orada onsuz da sən gec cavab verəcəklər, vaxtın gedəcək, ondan sonra get özəldə ver, belə artıq öz aralarında danışılır, belə məcbur qalırıq. Təşəkkür, çox sağ olun, minnətdarıq. Aytən İsmailzadə idi, həkim ekspert, bizim testlə bağlı suallarımıza cavab verdi. Amma yenə də, bax, mən operatorlara yalvarırdım hər gün. Özəl klinikalara yalvarmağa başlayıram. Sizdən çox xahiş edirəm. Ümumi bir qiymət təşkil edin. Aşağı bir qiymət təyin edin. Özünüz bilirsiniz ki, bu dəqiqə hər yer bağlıdır. İnsanlar əziyyət çəkirlər. İş yerləri bağlı, koronavirusa görə yoluxmanın sayına görə iş yerlərini bağlayıblar. Gəlir yeri yoxdur. Gəlin bunları elə edək ki, normal bir qiymət təyin edək ümumi bütün Azərbaycan üzrə. Gəlin biz necə ki, bu müharibə dövründə birliyi göstərdik, möhkəmliyi göstərdik, sıx olduq və biz ölkəmiz üçün, öz xalqımız üçün bunu etdik. Gəlin siz də bunu edin də, cibinizi düşünməyin də nə olar? Bir dəfə də olsun cibinizi düşünməyin də. Yəni, bu qədər testlər gəlir ölkəyə, bu qədər testlər... O da maraqlıdır ki, dövlət klinikalarında niyə yoxdur deyirsə, özəl klinikalarda var, dövlət təmin eləyir. Əlbəttə ki, həkimlər arasında anlaşmadır. Çünki eyni həkim həm dövlət klinikasında işləyir, həm də özəl klinikada işləyir. Ona görə günün müəyyən saatlarında deyir ki, buradan ora gedir, oradan bura gəlir. Orada gəlirsən həkimə deyirsən ki, test, deyir, test yoxdur. Amma oradan qulağına deyir ki, bax, filan klinikada test var, ged orada ver. Burada nə oldu? O klinika deməli gəlir bu həkimə, necə ruslar demişkən, at-qat verir testin qiymətindən. Sən mənə bugün 10 test göndərdin, deməli hərəsindən 20 manat sənindir. Yəni, bunları da biz bilirik də. Gəlin, yəni, hər şeyi açıb tökməyə, yəni, siri olan məsələ deyilə, hər kəs bunları bilir açıq-aşkar. Yəni, gəlin, biraz millətə fikirləşək, gəlin. Bir dəfə də olsun millətə fikirləşək. Qazanın, onsuz da o qədər yəni, xərçəng xəstəsi var, dializ xəstəsi var, onsuz da qazancınız kifayət qədərdir, bunu da qəbul edək. Bu dövrdə heç olmasa, ən azından bu COVID xəstələrinə heç olmasa güzəşdə gedin.